Bu gün qonağımız Avropanın şimalından, Skandinaviyadandır. Norveçdən olan yeganə Roset, sənin orada nə işin var sualına cavab verməyə çalışacaq. Yeganə, salam. Salam. Niyə Norveç? Necə oldu ki, gedib Norveçə çıxdınız? Norveçə? Oy, 2003-cü ildə mən İsveçə köçdüm. Ailəmlə bərabər, öz valideynlərimlə, qardaşımla bərabər köçmüşdüm İsveçə. Orada tez bir zamanda iş tapdım. Müştəri servis, elə bil ki, müştəri xidmətləri firmasında bir internasional bir firma idi. Orada işləməyə başladım. Bundan sonra bir müddət, 2 il sonra yoldaşıma o vaxtı, bəli, ona rast gəldi. Sonra bir müddətdən sonra, mən vətəndaş olandan sonra, İsveç vətəndaşı olandan sonra köçdüm mən Norveçə. Yoldaşımla. Aydındır. O zamandan 2008-ci ildə mən Norveçdə yaşayıram. Əvvəl Bergen şəhərində yaşayırdım, sonra indi isə Fredrikstad şəhərində yaşayıram. Maraqlıdır. Norveç Azərbaycandan bir xeyli uzaqdır və bilmirəm, yad bir ölkədir də. Yəni, siz Azərbaycanda böyüyüb başa çatmışsınız. Uyğunlaşma necə oldu sizin üçün? Yəni, çətin olmadı ora adapt olmaq, uyğunlaşmaq? Yox, əslində yox. Mən axı Dillər Universitetinə oxudum deyənə, ingilis dili çox kömək oldu. Tez bir zamanda özümə dost tapdım, yoldaşlarım oldu, yaxşı rəfiqələrim oldu. Onlara çox söhbətlərimiz oldu beləncinə. Sonra isə bir müddət vaxt apardı, bəli, hər bir zaman yolu çətindir. Tədbirdən hər bir işə başlamaq, yenidən özünə qurmaq, ailəni qurmaq, iş tapmaq, hamısı bunlar bir az çətinlikdir. Amma yaxşı keçdim, mənim üçün mən... Mənə yaxşı gətirdim məncə. Dillərdən söz düşmüşkən, siz rusca, azərbaycanca, ingiliscə bilirsiniz. Norveç dilində bilirsiniz, yoxsa? Bəli. Norveç dilində danışıram. Rahat danışa bilirsiniz. Bu qədər dil bilməyin üstünlüyü nədir? Yəni, o sizin üçün orada iş imkanlarını artırırmı, kömək eləyirmi siz oradakı həyatınızda? Çox. Əsas dildir. Burada eləmişinə bu, ya İsveçdir, ya Norveçdir, əsas dili bilməkdir. Dili biləndən sonra sənin üçün çoxlu qapılar açılır, çoxlu mümkən qapılar açılır. Yaxşı işlər tapa bilərsən, əgər marağın vardırsa, onun dalıca getmək istəyirsənsə, o hər şey sənin üçün düzələr. İmkanlar var, ancaq ki, istək olmaq. Aydındır. İşiniz necədir? Nə işləyirsiniz hazırda? Nə işlə məşğul olursunuz orada? İndi hal-hazırda mən gömrükdə işləyirəm. Norveç ölkəsinin gömrüyündə işləyirəm. Bəli. 2 il yarımdır mən burada işləyirəm orada. Maraqlıdır iş. Bəli, çox maraqlıdır. Nə iş görürsünüz orada? Yəni, gömrükdə nə işlə məşğul olursunuz? Gömrükdə tamamilə də bütün bu qanunsuz malların ölkəyə qəbul olunması, gəlməsi və ölkədən getməsini kontrolunla məşğulluq. O hər bir şey, yəni ki, mallar olsun, ya narkotiklar olsun, ya alkohol olsun, ya hər bir şey. Bu saat mən indi özüm kontroldayam, yəni ki, bu fizik, yəni durmuşam kontrolum. Nəzarət. Nəzarətdəyəm, bəli. Mən hamısını belə nəzarət edirəm, gələnləri, gedənləri, çoxsuz gələnləri hər halda, ölkə gələnləri. Çünki bizim bunu
granitsa, İsveçlə Norveçin sərhədimiz, bəli. Sərhədimiz İsveçlə Norveçin sərhədidir. İsveç Avropa Şurası olduğundan ora heç bir elə bir yoxdur. Amma Norveç burada çoxlu biraz başqa cürədir qanunlarla. Aydındır, aydındır. Mən belə başa düşdüm ki, sizin valideynləriniz İsveçdə yaşayır. Heç gedib gəlirsiniz bir-birlərinizə, bir-birinizə görüşə bilirsiniz tez-tez? Bəli, bəli. Yaxşı yerdə yaşayır, biz bir-birimizi tez-tez görürük. Elikdə bir, iki saat yoldur. Bazar əhdə, belə, bazar günləri oradayıq. Aydın. Siz görüşürüz. Ailənizdən biraz danışaq. Evlisiz, övladlarınız var. Norveçlidirlər. Siz Azərbaycandan gəlmişsiniz. Ailədə belə bir-birinizi anlamama problemi olmur? Yox. Ayrı-ayrı mədəniyyətlərdən olan insanlar üçün. Bəli, bəli. Yox, mən deyim ki, sonra yaxşı gətirdim oğlum barədə də mənə. Yoldaşım çox yaxşıdır, çox mehribandır, çox başa düşəndir, qəbul edəndir. Heç bir problem heç vaxt da olmamışdı bizdə. O, mən 2005-də yəni onunla tanış oldum, onlar bir yerdə olduq, toyumuz oldu. O zaman uşaqlarımız, iki uşaqımız var, Amanda və Kasper. Onların da ki, Amanda 6 yaşı var, bu ilə məktəbə başlayacaq. Kasper'in isə 3 yaşı var, da bağçaya gedir. Belə Azərbaycan dilini o qədər bilmirlər, biraz bədənizlər çalışıram onlarla danışam. Bunların maraqları var, amma ki, hələ ki batırışmırlər. Ailənizlə birgə Azərbaycana getmişsiniz heç? Yəni, çox test üçün. Yedirik, test edirik. Test edirsiniz, xoşlarına gəlir ora. Çox. Keçən ilə orada olmuşduq, Qəbələdə də olmuşduq. Azərbaycana gedəndə, Azərbaycanda olanda sizə ən çox verilən sual nə olur? Ən çox sizdən soruşulan Norveçlə bağlı. Norveçdən razıyam mən. Norveçdən necədir həyat? Necədir? Yaşayış necədir? Belə. Aydındır. Bax, bu, belə deyək, get, gəl. Ümumiyyətlə, mən bilirəm ki, siz xüsusən də Bakı ilə müqayisədə burada, məsələn, Avropanın şimalında xüsusən də yaşayan Azərbaycanlılar üçün iqlimlə bağlı bəzən problemlər olur. Yəni, günəş az olur, şikayət edirlər ki, yetərincə günəş yoxdur. Sizdə belə bir problem olmayıb heç, yəni, belə deyək, narahat olasınız ki, bax, günəş yoxdur, soyuqdur və s. Soyuqdur, bəli. Orası elədir. Soyuq olmaqla soyuqdur. Amma ki, burada deyirlər də, soyuq hava yoxdur. Soyuq, yəni pis, əyin başın pis olsa, onda hiss edirsən ki, soyuğu da pis edirsən. Yəni ki, o negatif bir şey olur. Yox, düzdür. Hər bir ilin vaxtının öz gözəlliyi var. Mən çox xoşlayıram. Hər ömrü boyu mən xoşlamışam qarşı, qırı, qar olsun, qısa olsun. Onda sizin üçün hərada problem olmaz oranın. Aydındır. Yəqənə, baxın, bu, belə deyim, oradakı, mən bilirəm ki, orada bir çox Azərbaycanlı tələbələr də var, orada təhsil almağa gediblər. Hər halda Azərbaycan icması var. Heç imkan olur görüşəsiniz, bir yerdə vaxt keçirəsiniz? Olmuşdur. İlkən Novruz bayramını bir yerdə keçirdik Oslo'da. Çox gözəl mərasim oldu. Novruz bayramını keçirdik, oynadıq, sevindik, güldük.
Cənubi Azərbaycanlılar və yerli özümüzün Azərbaycanlılarla iştirak etdik. Çox gözəl bir mərasim idi. Norveç ilə bağlı ən çox sevdiyiniz xüsusiyyət nədir? Ənənə nədir, misal üçün, ən çox bəyəndiyiniz? Norveçdə çoxdur yaxşı şeylər, çoxdur əslində. Buranın düzdür, təbiəti çox gözəldir. Ən yaxşıdır. Ən yaxşı da ki, mən onu deyərdim ki, stabil bir ölkədir. Çox rahat, hər şey rahatdır. Yəni ki, belə bir nəsə istəyərsən, nəsə əldə etmək istəyərsənsə onu eləmək olur. Yəni ki, hər şey mümkündür də yəni. Bəs elə bir ənənə varmı ki, siz ona hələ də vərdiş eləyə bilmirsiniz? Sizin üçün hələ də çətindir. Bu ən gözəl ənənədir. Məncə bunların konstitusiya günü, yəni ki, özlərinin o müstəqillik günüdə, yəni o 14 may deyirlər, 17 may onun keçirdikləri günün ən yaxşı günüdür məncə, ən belə mərasimidir. Çünki bütün ölkə o günü gözləyir, il boyu gözləyir, hazırlaşır. Bütün şəhər, bütün ölkə bəzənilir. Hamısı özləri giyinir, keçinirlər, qəşəng özlərinin atlanan əyin başlarına olur. Bəli, yerli əyin başlarına da giyinirlər. Çox gözəl mərasimdir. Sonra bütün o ən yaxşısı da odur ki, uşaqlar da fokus uşaqlarda yəni gedir iddiyət üçün hərə. Bunlar üçün olsun, marujna olsun, ya nəsə belə bir cürbəcürə şirniyyatlar olsun, onlar çox sevilir. Aydındır. Bəs boş vaxtlarınızı necə keçirirsiniz? Bilirəm ki, işləyən insan üçün adətən boş vaxt az qalır. Yəni, onu necə dəyərləndirirsiniz? Boş vaxt olanda səyahət edirsiniz, yoxsa orada imkanlar var maraqlı keçirmək üçün? Həm o, həm belə. Həm gedirik gəzməyinə harasa. Ya ölkənin özündə burada oluruq, ya şəhərimizdə oluruq. Ya da ki, gedirik başqa ölkələrdə, gəzirik, güncəlirik. Yəni, belə bir amma işdən sonra isə evdə qoşduruq ki, evdə özümüz olaq, bir yerdə olaq, ailə ilə, uşaqlarla bərabər. Bəli. Siz gömrükdə dediniz, işləyirsiniz. Hər halda məlumatınız olar. Norveçə gəlmək istəyən insanlar çoxdurmu? Yəni, çox insan gəlib orada yaşamaq istəyir. Yoxsa bu azalır get-gedə, yəni maraq çoxdurmu orada yaşamaqla bağlı? Norveçdə biraz çətin gəlib burada yaşamaq. Amma çox su istəyir. Dostlar, çox belə bir çətindir ora gəlib oturma almaq ya və yaxud mümkünəyət olsun, iş tapsın eləmək o biraz çətindir. Ona görə. Əslində. Amma düzdür, mümkün nə olar? Mümkünəyət var. Amma ki, mən bilmirəm. Deyə bilmərəm. Aydındır. Yəqənə, çox sağ olun, minnətdaram sizə. Əziz izləyicilərimiz, bugün qonağımız Norveçdən Yeganə Rozet idi. Verilişlərimizi izləmək üçün YouTube kanalımıza abunə olmağı unutmayın. Sağ olun.